Belə bir palitraya aid məsələyə baxaq. Deyir ki, 64 vurulsun 96 ölçüsü təsvir, ölçülü olmalıdır hər halda. Təsvir 1024 rəng çalarına malik palitra ilə rənglənmişdir. Bu təsvirin həcmi neçə bittir? Bittir. Baxın, bu bit hissəsini yumurlayaq ki, cavabı baytla tapmayaq. Deməli, məlum məsələdir ki, təsvirin həcmi deyiləndə V bərabərdir A vur B vur I düsturu ilə tapılır. Ya da ümumiyyətlə bu düstur yadda qalmırsa əgər, yəni bu çox qeyri-mümkün bir şeydir. Düstur çox yadda qalan bir düsturdur. Qalmırsa əgər həcmi tapanda məsələdə verilən bütün ədədləri bir-birinə vuraraq da tapa bilərik. Ancaq burada diqqət eləməli olduğumuz bir məqam var. Deməli 64 vurulsun 96 vurulsun 1024 yazmırıq. Çünki rəng çaları 1024-dürsə, biz burada rəng dərinliyini tapmalıyıq. Rəng dərinliyi olasıdır 1024 nədir? 2/10-dur. Deməli, rəng dərinliyi olasıdır 2/10 yox, 10. Rəng çaları amma 1024. Deməli, bizə rəng dərinliyi lazımdır. Buradakı i çünki rəng dərinliyini ifadə edir. R.D yazım, rəng dərinliyi. Ona görə də bura mən 10 yazacağam və 10 bit. Cavabı da bitlə istədiyinə görə burada bir heç bir şey dəyişməyəsi. Yəni burada hesablayıb görək hansı cavabdır, onu tapasıyam. 64 vur 96 vur 10 bit. Burada belə bir şey deyək. Bir dəqiqə. 64 məlum məsələdir ki, 2/6-dır. Vurulsun 96-nı 32 vur 3 kimi yazıram ki, bu 32-nin sonra 2/5 kimi yaza bilim. Vurulsun 10 bit. Bit. Deməli, 2/6 vur 2/5 vur 3 vur 10. Burada olasıdır 2/11 vur 30. 2/11 vur 30. Baxıram ki, 30 ilə bir cavab yoxdur. O zaman 30-u da belə yaza bilərəm. 2/11 vur. Deməli, 2 vur 15. Bu ikini də buna qatsam, olasıdır 2/12 vur 15. 115 yazdım, bir dəqiqə. 15. 2/12 də məlum məsələdir ki, 4096-dır. 4096 vurulsun 15 bit. Deməli, misalımızın cavabı olasıdır, tapşırığımızın cavabı 4096 vurulsun 15 bit. Burada biz bunu kilobayta da çəkə bilərdik. 7,5 kilobayt eləyərdi yəqin ki. Ancaq cavabı bitlə istədiyinə görə bu şəkildə qalır. Bu da baxın 15 vurulsun 4096 üçüncü variantda qeyd olunub.